4-ün e, Gəncə hadisələrinin il dönümüdür, doğrudurmu? Bəli. Bu böyük bir hadisələrdən gəm... də danışacaq 1905-ci ilin. Bəli. Beynə hadisələri üzərindən ə, vaxt keçir, amma buna baxmayaraq ə, yenə də bu məsələ müzakirə mövzusudur ki, bu nə idi, qiyam idi, çevriliş idi, yoxsa başqa bir şey idi, hakimiyyət dəyişikliyi idi, adına nə qoydular, qoysunlar, səndən halda o birbaşa da 4-ün hadisələri Azərbaycanın həm də faciəsidir. O, dünən mən artıq o gün sizin bu 2 gün bundan öncə Rəhim Qaziyev sizin televiziyoda, eee, o dövrün ən ciddi aktyorlarından biri idi də, Rəhim Qaziyev bilirsiniz. Rəhim Qaziyev açıqlamasından sonra mən ə, tamamilə dördüyün hadisələrinə münasibətim dəyişib. Mən əvvəllər deyən o hadisələrin araşdırılmasını tələb eliyirdim. Ki bu dəqiq olmalıdır, kimlər olmalıdır? Rəhim Qaziyevin və ə, biri bundan qabaqda Milli Təhsil Naziri e, müavini, birinci müavini Süleydə Nəşbərin açıqlamalarını yan-yana düzəndən sonra o dövr baş verən proseslər e, və e, müxtəlif e, siyasi e, hadisələri təhlil eləyəndən sonra belə başa düşdüm ki, o dövr Ərçibəy e, e, siyasi iradəsinin yanında xalq azadlıq hərəkətinin fonunda, yanında e, milli azadlığımızın yanında bu e, kadro böyük bir kadro potensialı olub ki, bu insanlar özləri bir-birinə deyirlər ki, mən bilirəm müəgəntdi, ləqəbi budur, adı budur. Artıq məlum olur ki, o dövür xalq hərəkatının içindən çıxan adamların 90-ı artıq haqqında Moskvanın adamı olmaq haqqında ləqəbləri ilə belə olmaqla bağlı ortada bir fikir var. Və bir zamanda qalanları da kommunist rejimin adamları olub. Bilirsiniz, Dadaşir Əzayev Müdafiə Naziri keçmiş ki, Rusiyanın ələmanları. Və eyni zamanda hədislər bunu göstərir ki, təhrirlər onu göstərir ki, 4 iyunda Moskva sürət Şeynovun bandasını hərəkətə gətirərək Azərbaycan da bir hərbi qiyam qaldırıblar. Bu hərbi qıyamı yadıranlar da Moskvanın adamları olub. Bu qiyama qalxanlarda Ə, sonra da sonra da mən öz üzərimə belə bir sual verdim. Əgər bu hakimiyyətdə təmsil olunanlar da Moskvanın adamı olubsa, nəyə nədən Moskva bu ə, hakimiyyətin dəyişdirilməsini və qiyam yolundan yeni bir özünn adamlarını gətir gətirsin sualı təbii ki, ortaya çıxma haqqında mən xeyir düşündüm. Tam bu qənaətə gəldim ki, o dövür eee Azərbaycan milli maraqlarının qoruyucusu, Azərbaycan azadlıq hərəkatının lideri, Elçibəyənin hakimiyyətdə yeganə və yeganə bir iradə soloq bağımsız Azərbaycan iradəsi. E, Azərbaycanın dünya dövlətlərlə bərabər hüquqlu bir iradəsi olub, amma çevrəsində Elçibəyənin çevrəsində olan adamların özləri təmirdir. Mən qətiyan birinin haqqında agent və rusun adam olduğunu bu günə kimi iddia etməmişəm. Bu günü iddia etmirəm. Özləri artıq bir-birinin haqqında deyir ki, sənin ləqəbin budur, deyirsən budsan və məlum olur ki, salamat adam olmayıb və bunların da niyyəti olub ki, Azərbaycan dövlətçinin məfəil etsənə bilirsiniz ki, o vaxt hələ Elçibey açıqlama vermişdi ki, Moskva o adama prezidentlik sözü vermişdi həmin dövrdə qiyam ərafəsində məlum olur ki biz təbii ki o dövrlər düşünürdük ki bu adamlar hər halda əks tərəfdə olanların içərisindədir. Məsələn onlardan biri qocaman yaşlı İmam Mustafaevdi. Ona da söz verilmişdi, bilirsiniz. Bəli, bəli. Hədir görsün nə qədər cəf faşanlıq elirdi. O da prosesin iştirakçısı idi o yaşında vəz zamanda bir çox sürətin özü e, və təbii ki bəzi adamlar da burada çıxış eləyir. Onların adını çəkmirəm. Əks tərəfdə olanlardan danışıram. Siyasi müxalifətdə olanlardan da, da söz verilmişdi. Məlum olur ki, elə onlardan bir neçəsi də elə məs elçibəyin komandasında olan adamlardan olub. Ki elə elçibəyin özünün yanında research vəzifə tutan adamların bir çoxsu nə də prezidentli söz verilib. Bu da artıq öz danışıqları ilə daha açıq görünür. Hadisələr izləyirik. Bə, çəkindi, Mən e, niyə çəkirəm? Rəhəm Qaziyev e, sülhədin Əşbər birinci məvəzin olub MTN-də elan elədi ki, o vaxt e, Dövlət Təhlükəsiz Komitəsininə Moskvaya bağlı olan qanunvericilik orqanının rəhbəri olub, bir də Nazirlər Kabinetinin rəhbərliyində olan adam olub. Sonradan açıqlamalarda, müzakirələrdə məlum oldu ki, e, elə Süləddin Əşkəbər öz dostları bir yerdə oturub durduqları, kirvi olduqları, isaqəmbər və pəna haqqında danışır. Bunu mən qəti deməmişəm. Bunu Süləddin bəy iddia edib və sonra da buna Süləddin bəy iddiasına geri çəkilməyib, bilirsiniz. Heç yerdə demiv ki, mən səhv eləmişəm, yalandır bu fikirləri mən yuxuda görmüşəm ya birdən-birə ağlıma gəlib demişəm. Belə bir şeylər deməyib. Bu baxımdan o addlar onun üstündə qalır. Eyni zamanda e, Moskvaya bağlı olan qüvvələrin də e, agentura şəbəkəsində olmasını Süləddin hardan bilə bilərdi? Azərbaycan Milli Təhlükəsizliyi Nazirinin birinci müavini Moskvadakı şəbəkəni qətiyan bilə bilməzdi. O bunu hardan bilirdi? Demə onun özündə əlaqələri var, özü-özünü ifşa eləyir. Dünən də Rəhəm bəy dedi ki, cücüm bundan qabaq daha 4 nəfər var. E, Salaveş, filosof, ləqəblər çəkdi. Bir neçə ləqəb çəkdi dedi 31 nəfərdilər. Siz də ona gözəl bir sual verdiniz ki, Rəhəm bəy onlar yüksək rütbəli dövlət məmurlarıdırmı? İndi çalışırlarmı? O dedi, nə çalışmaq, onlar axşama kimi siyasətin içindədirlər, millətin baş beyinini xarab etməyə məşğuldudurlar. Eee, bütün bu deyilən söhbətlərdən Və Rəhəmbəyin özünə də sual verilə bilər ki, ay Rəhəmbəy, 31 Rusiya agentini 83-84-cü ildə Bergovt eliyəndə rus e, jargonlarından deyirəm ha. Siz bunu hardan bilmisiniz? Onu sizə kim verib və nəyə görə verib? Bu da sualdır. Bütün bunların hamısını təhlil eliyəndə görürük ki, bəli, e, o dövr xüsusilə Azərbaycanda milli hökumət olmuyor. Ay milli hökumət yoxuldu, kommunist hökuməti gəldi. Bilirsiniz ki, mən belə başa düşürəm ki, Azərbaycanda mill lider Elçibey iradəsi olub sadəcə ortada. Nə edibsə, o iradə Azərbaycan dedi. Sadəcə yanındakılar və qarşısındakılar zaman-zaman gözləyiblər ki, Elçibəy nə vaxt nüfuzdan salacaqlar. Xalq arasında gücünü xalqdan alan Elçibəy nə vaxt zəiflədəcəklər ki, arxasında xalq durmayan bir durumda Elçibəyi həm qarşıdan, həm də yandan vursunlar və bu Azərbaycanın Azərbaycan türklərinin milli iradəsi ə, Azərbaycanda tamam elən məğlubiyyətə uğramış olsun və təbii ki, bütün gün Elçibəy də öldürmək olub. Hadisələr göstərir ki, öldürəndən sonra da bütün günahları onun boynuna qoymaq olub və ə, ona görə də bütün qüvvələr hər zaman Elçibəyə ehtimam verilib ki, kələkiyən jobid ifadələr işlədirdilər yalnızladı. Elçibəy də, Elçi də təhdid edirlər. Əbir Fəzəli Əliyev kələkiyə nəyə qaşdı? Hətta bunu ə, ki o zaman e, özüm özünü Elçbə komandasına yaxın olan adamların yazılarında və kitablarında, danışıqlarında bunlar hamisi sitatlanıb. Görünür onlar e, Elçbəyin hakimiyyətindən e, sağ öz kəndinə getməsini gələcəkləri üçün təhlükə görüblər. Davamlı Elçbəyə qarşı terror hadisələrini gerçəkləşmə cəhdləri olub kəlichidə bilirsiniz. Hətta daxili qoşunların müəyyən rus qap qüvvələri Elçbəyə orada zərərsizləşdirmək istəyib. Dəfələrlə tələb eləyiblər ki, özünü prezident saymasın ordunu həbs edəcək. Onu öldürtdürə bilərik və bilirsiniz ki, Elçbəy Türkiyə dövləti tərəfindən və Azərbaycan da sağlam qüvvələr tərəfindən bu terror hadisələrinin gərçəkləşməsi Elçbəyə qarşı qarşı salınıb. Və eyni zamanda hadisələrin gedişatı onu göstərir ki, tamamilə Bir də onda görürük ki, hər kəs Elçibəy bir də ona günahlandırır ki, sən bu Heydər Əliyevi, onların ifadəsindən deyirəm, təbii ki. Niyə, Niyə gətirmisən? Başımıza başımıza bələ eləmisən? Mən hesab edirəm ki, Azərbaycanın xilası məhz Elçibəyin və Heydər Əliyevin təhqir olunduğu və ittham olunduğu bir ifadələrdən asılıdır. Bu ifadələr xalq üçün bu gün nə qədər cazibditsə, bu ifadələr Azərbaycanın xilası üçündür. Xilas olub o ifadələri o adamlar üçün ona görə səsləndiriblər ki, bu iş elçi beş qurulmuş tələlərin Azərbaycan üçün e, qarşısını alıb. Moskvanın və Kürə səlçi qüvvələrinin Tehranın və İrabanın planına uyğun olmayan bir forma formatda e, Naxtivan məclisinin sədri Heydər Əliyevin 15 iyunda Məclis Azərbaycan parlamentinə sədr seçilməsini təkid edib. Həm də parlamentdə təkid edərək seçdirib ona nail olub və Əliyev bəyin bu addımı soralardan 2093-cü il 26 iyun Moskvada Moskva Rusiya Təhlükəsiz Şurasının iclasında Azərbaycan müzakirə olunanda eee Tərluşat Şurasının katibinin belə bir cümləsi hər şeyə qiymətini verib. O bildirib ki, bu Çiter Apiat nasab manur Uchiter bilirsiniz. Elçibəyin dövlət təhlükəsində olan qovluğunun adıdır. Uchiter opiat nasabmanul. Yəni müəllim yenə də bizə ləhd. Bu deməkdir ki, müəllim Rusiyanı bir neçə dəfə alladıbmış. Bu dəfə də alladı və Rusiyanın planlarını elçibəy pozub və bugünkü Azərbaycan 30 il sadəcə bu ağır siyasətin nəticəsi olaraq 30 il geri düşüb. Biz 93-cü ildə eləmək istədiklərimiz artıq 2020-ci ildə başlamışıq eləməyə. Torpaqlarımızı azad etmək. Bu gün Azərbaycanda Moskva başları, Rus başları, Tehran başları, Fars başları, Erməni başları, İran başları, Macron başları, Biden başları Azərbaycanda zərərsizləşdirmək 30 il bundan qabaq elçibə iradəsilə olaca idi. Bu gün Türkiyə-Azərbaycan birliyi ilə bu gerçəkləşir. Binməndə hesab edirəm ki, Azərbaycanın e, gerçək dövlətçiliyinə və milli düşüncələri həyata keçirən siyasi mühit bu gün biz siyasiyyətin yanında olmalıdır. Çox sağ olun.